Hər kəsə salam. Yenə də Bizdən Demək komandası Dahi Şəxsiyyətlər rubrikasının yeni bir videosu ilə qarşınızdadır. Bugün müasir Türkiyə Cumhuriyyətinin banisi, qardaş Türkiyəlilər tərəfindən çox sevilən və hörmət edilən Mustafa Kemal Atatürk ilə bağlı çox bilinməyən 10 maraq doğura biləcək məlumatı sizlərlə paylaşacağıq. İlk öncə qeyd edək ki, video Mustafa Kemal Atatürkün həyatı və yaradıcılığı ilə bağlı olmayacaq. Hazırıqsa, gəlin başlayaq. Bir it düşünün, öldükdən sonra mumyalanır. Qəribə deyilmi? Lakin bu həqiqətdir. Atatürkün heyvanlara, ələxüsusda itlərə xüsusi marağı var idi. Fərqli vaxtlarda fərqli itləri olsa da, ən çox bilinən Fox adlı iti idi. Atatürk Foxu ilk dəfə Yalovada görmüşdü. İt səyyar fotoqrafın idi. Fotoqraf Atatürkün itə marağını görəndə ona pulsuz verməyə cəhd eləsə də, Atatürk müəyyən miqdarda pul ödəmiş və bundan sonra Foxu almışdı. Fox hər zaman Atatürkün yanında olmuş, öldükdən sonra isə dondurulub mumyalanmışdır. Onun digər heyvanları da sevməyinə misallar göstərək. Atatürk atları da çox sevirdi. Hətta Sakarya adında atı da var idi. Daha sonra bu atı həyat yoldaşı Lətifə xanıma vermişdi. Köşkündə göyərçinlər saxlayan dahi şəxsiyyət getdiyi yerlərdə onun üçün qurban kəsilməyini heç xoşlamırdı. Atatürk kitab oxumağı çox sevirdi. Onun kitabxanasında minlərlə kitabı var idi. Hətta kitab oxumaqdan gözləri tez-tez yaşarırdı. Xüsusilə sevdiyi kitab isə Rəşad Nuri Güntəkinin Çalı Quşu romanı idi. Hətta deyilənə görə cəbhədə belə bu kitab onun yanında idi. Boş vaxtlarında o bu kitabı açıb oxuyardı. İncəsənətə çox marağı var idi. Musiqini, rəqsi çox sevirdi. Xüsusilə sevdiyi rəqs isə vals idi. Qəlb, eləcə də Anadolu musiqilərini sevərək dinləyərdi. Türkiyənin ilk operası olan Özsoy, onun vaxtında tamaşaya qoyulmuş və İran şahı ilə birlikdə ilk dəfə bu operanı dinləmişdir. Bundan başqa Minbər, İradə-i Milliyə və Hakimiyyət-i Milliyə adlı 3 qəzet də nəşr elətdirilmişdir. Bir sual verək. Yatma sevməyən ola bilərmi? Bəli, ola bilər. Ən gözəl nümunə isə elə Atatürkün özüdür. Yatmaqdan heç xoşu gəlmirdi və bunu vaxt israfı kimi dəyərləndirirdi. Ümid edirdi ki, bir gün hansısa alim yuxunun aradan qalxması üçün hansısa kəşf tapacaq. Deyilənə görə o, yuxusuz günlər çox keçirirdi. Onun əvəzinə işləri ilə məşğul olurdu. Hətta ətrafındakı insanlardan biri onun 3 gün yuxusuz qaldığını belə söyləmişdir. Əgər bir gün sözlərim elmlə tərs düşərsə, elmi seçin deyən dahi şəxsiyyət Atatürk, dəqiq elmləri, xüsusilə də riyaziyyatı çox sevirdi. Hətta onun həndəsədən kitabı belə var idi. Türk dilinə üçgən, dörtgən, açı kimi sözləri də məhz Atatürk qazandırmışdır. Siqaret və qəhvəni çox sevirdi. Əsasda türk qəhvəsini. Deyilənə görə gündə 15-20 fincan qəhvə içir, 40-a yaxın siqaret çəkirdi. Xarici dil öyrənməkdən xoşu gəlirdi. Fars və ərəb dillərini mükəmməl dərəcədə bilən Atatürk alman dilini başa düşsə də danışa bilmirdi. Fransız dilini də öyrənirdi və deyilənə görə bu iki dildən də tərcümələr etməyi bacarırdı. Atatürk'ü internetdə araşdırarkən əsasən kostyumlu, səliqəli şəkillərini görürük, elə deyilmi? O geyiminə çox diqqət yetirir, geyinəcəyi kostyumların da dizaynını əvvəlcədən özü edirdi. Köynəklərinin demək olar ki, hamısı ağ rəngdə idi və onları xüsusi olaraq İsveçrədən sifariş etdirirdi. Səliqəyə xüsusi önəm verdiyi geyimlərindən də məlum olurdu. Son iki məlumat içlərində ən qəribə olandır. Cəbhədə iştirak edən bir kəs qandan qorxa bilərdimi? Bəli.
Cəbhədə minlərlə insanın ölümünə şahid olsa da, Atatürkün müharibədən kənarda qana fobiyası var idi. Prezident olmaqdan heç də xoşu gəlmirdi. Məlum olduğu kimi o, ömrünün çox hissəsini cəbhədə keçirmişdi. Bu səbəbdən də o mühitə öyrəşmişdi. Düşünürdü ki, prezident olduğuna görə xalqından ayrı düşür, onlarla birgə rahat vaxt keçirə bilmirdi. Bir videomuzun daha sonuna gəldik. Ümid edirik ki, maraqlı bir buraxılış oldu. Bizə kanala abunə olmaqla, videolarımızı bəyənməklə, fikirlərinizi bildirməklə və həmçinin paylaşmaqla dəstək ola bilərsiniz. Bizdən demək, gələn videolarda görüşmək arzusuyla.